sora innehu kana tawwaba bu istighfar məsələsinə işarə demək məcburdur ki istighfar edin tövbə edin çünki Allah tövbələri bağışlayan bir varlıqdır qələbədən sonra bunların qələbənin dediyimiz kimi kin, loğalıq, yalanlıq və Allah deyir ki yo tövbə edin loğalanmayın oğlu qəlamayım. Bu mən Allahın Rəsulullah, Allahın sizə olan bir nüsheti və köməyi idi. Yalnız peyğəmbər değildi qələbə halında. ö e, düşmənə qələbə ilə vaxtında təsbih, həmd və istighfar fikrən düşsün. Bəlkə İslamda bir çox məsələ var idi ki, o məsələlərdə tərəf qələbə çalıb, haqq olan tərəf yəni peyğəmbər qələbə çalıb, amma tərəfə e, mərhəmmət edir tələfə günlü tələf üçün istighfar edib, onu bağışla, məsul atan diləyib. Yəni intiqam hissi bunun qəbində olmuyor. Məsələn, Yusuf peyğəmbər Quranda ayəmiz var. Yusuf 101-ci ayədə Yusuf peyğəmbər o vaxt ki e, oturdu, hakim oldu, vəzir oldu. Ata-anası, qardaşları uzaq məntəqədə idilər, Fələstin deyillər, bu isə Misirdə. Deyir ki, Allah Sən mənə verməsən bu höküməti, bu hakimliyi, sən mən ağaca eləməsən yuxu yozmalarından. Sən sən yeri güy yaradan və məni sərpələstdin. Məni müsəlmanç mı öldür və salihlərə qovuşdur. O cön şəxsiyyətim peyğəmbər dediyi bir duaya var. Müsəlliman kimi öldür məni. Peyğəmbərdir. Təbii ki peyğəmbərdir. 18 dəjə peyğəmbər kimi də salih insan kimi. Amma yenə dua edir. İndi bu peyğəmbərdir deyə özlərinin sodhasındakı həmən peyğəmbərlə məsələ niyə xoş dua edir? Bu bəndə də bəndətçiliyin yerini yetirir. Bəndəlik baxımından nə olursa sən mənə vəzifə verilib. Sənin bir tanışın var, qohumun var, olduğun yerdə Yəni sən də orada özün yaxşı aparasan da, nosuslar heç kim heçə dilməyəcək orada. Çünki sənin tanışın var, qohumun var, düzdür? Bəs orada sən özün özünə hörmət etməlisən ki, qonun polis ancaq mən tanışım var, elə deyil ki, sən də öz insanlığını yerinə yetirməlisən. İslam peyğəmbər o səbəbələkəsini taxtını Yemənən Fələstinə qətizlərindən sonra nəml 40-cı adı bu ki, haza min fəzli rəbbi. Demildi, demədim mən. Dedi bu ki, məsələ var Yeməndən bulqeysin taxta gəldi bura Fələstinə. Bu Allahın fəzlidir. Bu Allahın köməkliyidir. Liyablu vəni. Əşkur əm əkfur. Allah məni yoxlayır, imtahan edir ki, mən şükrləyim yoxsa şur eləməyəcəm. Bu da bir məsələ. Məcca şəhəri İslam qələbəsinin böyük rüjdası idi, əm bölgələdə İslam aləmində. Və bu barədə Allahu şə hamımıza məlumatı var deyə mən təxrar tarix qeyd eləməyəcəm. Hər bir halda mən qısa qeyd edim ki, Peyğəmbərimiz Bednə şəhərində öz yerinə canişini təyin elədi. Ramazan ayının orunda Cizratin 8-ci ilində Məkkəyə tərəf hərəkət elədi və 10 gün yol var idi Məddən şəhərindən Məkkəyə. Peyğəmbər yol ortasında Əmisi Abbası gördü və gördü ki, o adam Məkkədən muhacirat edir və Peyğəmbər ona burdu ki, öz əşyalarını göndər və sən bizimlə gəl və sən sonuncu muhacirsən. Sonra Abbasla bu Əbu Sufyanın görüşü oldu. Əbu Sufyana dedi ki, bəs belə. Yəni peyğəmbər gəlir qoşunla və peyğəmbər vurucu ki, kim Əbu Sufyan evinə sığınsa, kim öz evinə sığınsa, kim Məcidül Haramaz sığınsa, o amanda qalacaq. Ona heç kim toxunmayacaq. Bu da belə İslam dinini nə qədər gözəlliyin bildik ki İslam dinində hədəf qonaxtmaq deyil. İslam dinində insana bir növ hörmətdir. Kim əlin qurunca atmayacaqsa, o adam amanda qalacaq. Zalih hak, fəzə hakə batil. Haq gəldi, batil getdi. Çünki haq həmişə qalandır, batıl isə gedəndir. Məhz o bütlərdi. Əli əleyhissalam peyğəmbərin köməkliyi ilə o Kəbə evin üzərində, Kəbənin çəhəsində gəbütlər ki var da, hamısını yerə atıb məhv etdilər. Sonra Kəbə şəhər Kəbənin deməli qapısının kilidini açardılar, götürdülər, qapını açdılar və orada divarda bura çox məhcəm nə var? Peygambarların şəkilləri var idi. Onu çəkmişlər Kəbənin içərisinə, onlar hamısını məhfilədirlər. Yəni bu peyğəmbarları siz ərəblər görürəmisiniz? Nəcür onlar təsvirini çəkirsiniz? Bu indi də var da, görmüsünüz, İmam Əli və Həsən, İmam, İmam Hüseyn hamısının şəkillərini çəkirlər və hamısı bir-birindən fərqlidir. Onlar heç bir real deyil. Və məsələn biz o şəkillərə baxaq. İmam kimi beləcə İmam belə olub yox. Bizim bir e, rəsm deyim mətlubu. Peygəmbər gəldi, şəhər fəth oldu. Məkcə şəhər özünü tutdu və dedi ki, siz nə düşünürsüz mənim barədə? Nə düşünürsüz? Mən necə bir insanam? Dediləcək, bəs sən yaxşı insansan, xeyirli insansan, biz heç halda biz ziyan görmədik. Sən bizi bağışla. Deyir peyğəmbər, gördülər ki, peyğəmbər gözün yaş axır. Peyğəmbər deyə ula hamısını deyib bağışladı və cemaət də ağlamağa başladılar. Niçə il, 13 il qaldı bu peyğəmbər, bu adam məscidə onu incittilər. 10 On il qaldı Mədinə şəhərinə. Orda onu incittilər. Buna baxmara peyğəmbər Allah hamısını bağışladı. Çünki onlar özləri bağışlama dedilə dilədilər. Aməllərindən peşman oldular və səhv etdiyini anladılar, bağışımı dilədilər deyə peyğəmbər onları bağışladı. Peyğəmbər dedi ki, mən sizin baranızda qardaşım Yusuf peyğəmbərin dediyini deyəcəm, elə edəyini eləyəcəm. Heç bir şəxs bu gün danlanmayacaq. Allah hamımızı bağışlasın, çünki Allah Rəhman və Rəhimdir. Necə ki Yusuf peyğəmbər də qardaşlarını da bağışlamışdı. Bu formada ula hamısını bağışladı və dedi: Siz hamınız azadsınız. Hara səsəs gedin. Peyğəmbər əmr etmişdi ki, yolda heç bir mal qarət olunmayacaq. Musadərə olunmayacaq adam heyvanatı. Evlərdə od ox atmayın, ağacları məhv eləməyin. Heç vaklın qaldırılmayın. Qocalar, qadınlar, uşaqlar ola qlınc qaldırılmayacaq. Evlərinin kimi sığınırsa, məscidə hərama kimi sığınırsa, Əbu Süfyan evinə kim sığınırsa, onlar amandır. Səid ibn İbadə Peyğəmbər İslam qoşununun bayraqları idi. Odur ki, əl yaum yauməl məlh həmə bu günləri intiqam günüdür. Peyğəmbər elə ki, yo, əvəsla sən kimsən? Məlpə ki, həmə onlayn gələsən danışasan. Hələ yom, -yawm, yom ol mərhəmə. Elə deyil. Bu gün mərhəmət gündür. Sən kimsən? Mənim ifadamdır. Yəni sən orada birlik baraqdarsan, amma orada peyğəmbər var. Peyğəmbər bağışçı, cəmaldir, sən isə intiqamdır. Bu formada heç bir qan tökmədə Məkkə şəhəri fəth olundu. Və onlar hamısı onlar azad və Allah tərəfinin isteydə bud ki e, qan axdı mədan tama təhsim olsun və İslam dininin qələbə çarsın. Baxın Əzizlər İslam dini bud. İslam dinini sevmə qanaxsın, kiminsə öldürsün. O axırıncı və istisna hallardadır. Əgər bir nəfər təhsim olulursa, onu öldürmürsən. Burada həmçinin e, təhsim oldular və peyğəmbərin peyğəmbərliyini qəbul edən nədür oldu, bəziləri daxilən, bəziləri zahirəm. Çünki Əbu Sufyan kimi insanlar zahirən qəbul etdilər, zahirən, üzdə yəni, sorudan yana düşmənçə ifadələr, o öz yerində. İndi bunun içi nədir, ona şübhəmiz yoxdur, içi Allah bilir. Bu adam zahirə İslam dinini qəbul edərsə, peyğəmbərin peyğəmbərini qəbul etsə, o artıq müsəlman sayılır. Və salam Allah dilimizi daha da gözəlləşdirsin. Dilimiz gözəldir, çalışaq bizcə öz əmərlərimizlə dini gözəl təqdim edəyək dünyaya və Allah elimizi artıq eləsin, Allah imanımızı çamilləsin, Allah yolun gözlədiyimiz 12-ci məğamızın gəlin tez açilsin. Allah bütün xəstələrə, ocudan qalazlarımıza şəfa versin, Allah əskərimizi, hərbçimizi düşmən təhlükəsindən və hiləsindən amanda saxlasın. Amin. Allahumə salla ala Muhammədən və alə Muhamməd və ajl fəracəh.